Hamıya salam aleyküm dostlar, sizinle Fuad Naxçıvanski, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda bir dənə video çıxdı qabağıma, vətən xaini bir qadın. Yəni qadın da demək olmaz, qadın müqəddəs sözdür. Bu qayda deyir ki, Mübariz İbrahimov gecə yatdığı halda getdi adamları öldürdü, səssiz bir şəkildə adamları öldürdü. Nə adam, ala nə adam, 20 yanvarda Xocalı faciəsində sənin anavın, bacının, qarından uşaq çıxardan ermənidir, ala. İndi burada durub deyirsən ki, nədim səssiz şəkildə getdi adamları öldürdü, neynədi, zor elədi bilə. 20 yanvarda Xocalı faciəsində gəlib səssiz qırmadılar milləti. Bir dəqiqə buna qulaq as. Sən müəyyən əmr almadan onu oraya keçirsən və yatmış birini öldürürsən. Yenə də deyirəm, Xocalıda olan əsgər, Xocalıdakı müharibə bambaşqa bir şeydir. Yəni... Demək bu qız deyir ki, milli qəhrəmanımız Mübariz İbrahimov keçid eləyib erməni zabit gizirini öldürüb sizə qatildir. Mən də buradan o şərəfsiz qıza çatdırmaq istəyirəm ki, Mübariz İbrahimov öldürdüklərinin arasında sənin yaxın qohumlarından var ki, sən belə yanıqlı danışırsan. Bu bir. İkinci, Azərbaycan öz torpağını azad eləmək üçün öz torpağında kişi kimi vuruşdu və torpağını azad elədi. Amma onların şərəfsizliyini Xocalı faciəsindən göz önündə gətirmək olar. Hamilə qadınların qarnından uşağı çıxartmaq, körpə uşaqları zorlayaraq öldürmək, qoca kişiləri, qadınları, qoca yaşlı qadınları öldürüb, yandırmaq və bir çox şeyləri sadalamaqdan qutarmayan. Bunu yaxın qohumlarına çatdırmısan mı? Bir də yaxın qohumlarına çatdır ki, Azərbaycan qisas alır. Yer üzündən erməni silinəcək. Bu oğlan düz deyir. Demək sənin qohumun əqrəban var ki, belə danışırsan. Birincisi, Mübariz İbrahimov eləyir, zor eləyib. Demək sən də erməni kimi bir şeysən. Erməni kimi bir şey deyirsən, ermənisən. Buradan səslənirəm Azərbaycandakı vətən xainlərinə. Rədd olun Azərbaycan torpağından. Rədd olun bilə. Rədd olsun Azərbaycan torpağından. Rədd olsun Azərbaycan torpağından. Kantofka bilə. Bomba bir video oldu məncə dostlar. Aşağıdan sizin Instagramma takip atırsınız. Videomu bəyənirsiniz, like edirsiniz. Və kanalıma da abunə olmağını... Sən bir yan bura gəl, bura gəl. Ay şirin, lazım görəyim, vurma, lazım görəyim. Ala vurmuram, bu video baxırsan, kanala abunə olsun, ala. Ay qardaş, ol deyir, ol da, görsən nervin adamdır. Şimdi mənə bax, ala. Abunə olandan sonra like-in. Baxıram, ala. Elə deyir, elə deyir, elə. Unutmayın, bomba videolarla qarşınızda olacağım.